Polşa memarlıq irsinin təbliği nəsr olunan Polşa-Azərbaycan təşəbbüslərinin təqdimatı keçirilib. Tədbirdə çıxış edənlər hər iki ölkə arasında əlaqələrin bütün istiqamətlərdə inkişaf etdiyini vurğulayaraq, sözü gedən təşəbbüsün turistlər üçün də faydalı olacağını deyiblər. Qeyd olunub ki, layihə çərçivəsində polyak memarların ərsəyə gətirdiyi abidələr, həmçinin ölkəmizdə yaşayıb yaratmış məşhur polyaklar barədə broşür hazırlanıb. Polşadan gələn turistlər üçün isə Bakıda gəzinti turu hazırlanıb, yol xəritəsi tərtib edilib. Tədbirdə Polşa memarlığının Azərbaycanda yaratdıqları abidələrdən bəhs edən video material nümayiş olunub. Azərbaycanlılar bu qədər zəngin mədəni irsə sahib olduqları ilə fəxr edə bilərlər. Biz də bu irsin bir hissəsində payımız olduğuna görə qürur duyuruq. Gələcəkdə Azərbaycanla mədəni əlaqələrimizi daha da artırmaqla bağlı geniş planlarımız var. Hazırda Azərbaycanda Polşa memarlığının daha çox tanıdılması üzərində işlər gedir. Araşdırmalar davam edir. Yeni faktlar aşkarlanır. Biz həmçinin Polşada da hər iki ölkənin mədəni və diplomatik əlaqələrinin əksi olan bu böyük irsi təbliğ etmək üçün mühim addımlar atmağı planlaşdırırıq.